Anar bəy, əslində müzakirəsinə ehtiyac olan mövzular çoxdur, amma Bəli. Az öncə anonsda bir məqamı vurğuladıq. Bundan başlayaq, daha sonra Nikol Paşinyanın açıqlamalarına da nəzər yetirərik. Hazırda xüsusilə də Ararat Mirzayanla Paşinyan arasında bir razılıq əldə olunduğu və aradakı ziddiyyətlərin xüsusilə də geridə qaldığı deyilir. Ən azından Raparak nəşrinin bununla bağlı bir iddiası var. Bundan öncə bilirik ki, Mirzayanla Paşinyan arasında onsuz da fikir ayrılıqları mövcud idi. Hətta onun yerinə Mirzayanın gələ biləcəyi də ehtimallar sırasında idi. Bir tərəfdə Armen Qriqoryan var idisə, bu tərəfdə də Ararat Mirzayan məsələsi gündəmə gətirilirdi. Sizcə nə baş verdi? Təşəkkür edirəm. Əslində, qeyd etdiyiniz narazılıq elə ciddi bir komanda arasında ciddi bir narazılıq kimi qiymətləndirilməyibdir. Bu, əslində, Ermənistan hökumətinin manevrlər etmək üçün taktiki gedişlərindən biri kimi də daha çox qiymətləndirilə bilərdi. Amma təbii ki, Qərbdə Paşinyandan sonra hakimiyyətə gətirilə biləcək şəxs kimi Ararat Mirzayan görünürdü və onun üzərindən daha çox proseslər həyata keçirilirdi. Hesab olunurdu ki, növbəti mərhələdə, xüsusilə də Ermənistan-Azərbaycan arasında sülh müqaviləsi imzalandıqdan sonra Paşinyanın kifayət qədər zəif olan nüfuzuna, imicinə daha ciddi zərbələr vurulması nəticəsində hakimiyyətin nüfuzu daha da aşağı düşəcəkdir və bunun nəticəsində Rusiya hakimiyyət dəyişikliyi həyata keçirərək öz adamını hakimiyyətə gətirə bilər. Ona görə də növbəti B senarisi üçün, növbəti mərhələ üçün öz komandasını, öz adamlarını hazırlayırdılar. Amma indiki şəraitdə də mövqələrin uyğunlaşdırılması, mövqələrin yaxınlaşması ilə bağlı məsələ də yenə Ermənistan daxili auditoriya hesablanmış bir məsələdir. Bir daha təkrar edirəm, ciddi bir narazılıqlar mövcud deyildi. Amma komanda daxilində Paşinyana qarşı daha olan münasibətdən daha çox komanda daxilində narazılıqlar mövcud idi və bu gün də var. Bəli, qeyd etdiyiniz kimi, xüsusilə də Təhlükəsizlik Şurasının katibi ilə Xarici Nazirliyi arasında münasibətlərdə gərginliklər kifayət qədər idi. Nəzərə alsaq ki, Təhlükəsizlik Şurasının katibinin əsas komanda üzvlərindən biri kimi də Alen Simonyan qiymətləndirilirdi və ona qarşı da çox ciddi bir addım atıldı. Yəqin ki, bilirsiniz, İqtisadiyyat Nazirliyində həyata keçirilən o antikorrupsiya tədbirləri çərçivəsində onun ailə üzvlərinə, yaxın ailə üzvünə qarşı da bir əməliyyat həyata keçirilibdir və bununla da ona, həmin o komandaya, əks komandaya ciddi bir zərbənin vurulduğu düşünülür. Amma bütövlükdə bu proses Paşinyana qarşı idi mi? Mən hesab edirəm ki, xeyir. Bütövlükdə komanda Paşinyanın həyata keçirdiyi, daha doğrusu Paşinyana sifariş verilən sifariş əsasında həyata keçirilən siyasətə hələ ki sadiqdirlər. Anar bəy, bugün ən çox müzakirə edilən məsələlərdən biri ondan ibarətdir ki, bölgədə bir tərəfdə İran var, digər tərəfdə Türkiyə və Rusiya var. Və bunlar arasında Qərb üçün üçü də əslində bir o qədər də dəstəklədiyi ölkə deyil, amma özü üçün pistən yaxşısı Türkiyədir. Və hazırda Qərblə Türkiyə arasında, xüsusilə də Birləşmiş Ştatlarla Türkiyə arasında bir əməkdaşlıq müşahidə olunur və eləcə də erməni politoloqlar da şərh eləyirlər ki, hazırda biz Rusiyanı sıxışdırmaqla bölgəyə Türkiyəni cəlb etmiş oluruq. Bu da əslində Ermənistanın maraqlarına xidmət etmir. Doğrudan da Rusiyanın bölgədən sıxışdırılması, Türkiyənin rolunun daha da artmasına rəvac verəcəyimi? Belə olan halda, əlbəttə ki, bu bizim üçün müsbət bir tendensiyadır, bəs Ermənistan üçün. Təşəkkür edirəm. Mən bu mövqeyinizlə qətiyyən razılaşmıram. Daha doğrusu, bu mövqeyinizi bölüşmürəm. Çünki hesab etmirəm ki, Qərb Türkiyənin Cənubi Qafqazda möhkəmlənməsində maraqlıdır. Yeri gəlmişkən, mən bu fikirlərimi erməni politoloq Melkanyana istinadən səsləndirirəm. Bəli, bilirəm onu. Bilirəm. O məlumatları mən də tanışam, oxumuşam. Eyni zamanda Avropa mətbuatında da tez-tez bu fikirlər səslənir. Amma bunlar daha çox informasiya xarakterli məlumatlardır, təbliğat xarakterli məlumatlardır. Amma reallığı o qədər də əks elətdirmir. Bugün əvvəla Qərbi, başlıca istiqamət olaraq Qərbi bir-birindən fərqləndirmək lazımdır. Qərb monolit mövqedə deyil. Cənubi Qafqaza münasibətdə, məsələn, Fransanın yanaşması tamamilə fərqlidir. ABŞ və onun rəhbərliyi altında Anglo-Sakson qanadı tamamilə fərqli mövqe ortaya qoyur. Avropa, bəzi Avropa institutlarının yanaşmasında müəyyən qədər fərqlər ortaya çıxır. Məsələn, Avropa Şurası Prezidenti Charles Michel'in yanaşmasında fərqli yanaşmalar var, fərqli mövqələr var. Bu mənada vahid mövqeyi kimi təqdim etmək olmaz. Məsələn, Fransanın mövqeyi İranın Cənubi Qafqazda mövqələrinin güclənməsinin
daha çox tərəfdarı kimi çıxış edir Fransa, nəinki tutaq ki, indiki halda dediyiniz kimi Türkiyənin. Amma bütövlükdə bəli, Cənubi Qafqazda proseslərin başlıca hədəfi Rusiyanın maraqlarına ciddi zərbələrin vurulması, Rusiyanın bölgəyə təsir imkanlarının zəiflədilməsi ilə bağlıdır. Amma bunu Qərb də çox gözəl anlayır. Bunu dəfələrlə bu studiyada biz də müzakirə etmişik ki, Rusiyanın sıxışdırılıb çıxarıldığı mövqelərə daxil ola biləcək 3 qüvvə mövcuddur və burada Qərb institutları, qərb gücləri iştirak edə bilmir. Kifayət qədər təsir etmək imkanları zəif olması baxımından, bölgədən kifayət qədər uzaq olması baxımından və s. Ciddi resurslara sahib olmaması baxımından və s. Bunları nəzərə alaraq qərb burada iştirak edə bilmir. Bu üç qüvvə hansıdır? Təbii ki, Çin, İran və Türkiyədir və bu üç qüvvə arasında qərbin yanaşması bundan ibarətdir ki, Rusiyanın sıxışdırılıb çıxarılacağı təsir imkanları Çinin əlinə keçməməlidir. Başlıca şərt bundan ibarətdir. Çünki Qərb üçün Rusiya nə qədər ciddi bir rəqibdirsə, Çin, üzr istəyirəm, Rusiya nə qədər ciddi rəqibdirsə, Çin ondan da daha ciddi bir rəqibdir və Qərbin əsas növbəti mübarizə aparacağı hədəf kimi Çin götürülür. Bunu biz dəfələrlə müzakirə etmişik. Elə ABŞ-nin müvəqqəti dövr üçün təhlükəsizlik konsepsiyasında da əsas hədəf olaraq Çin qeyd olunur. Bu bir mənalıdır. Məsələ ondadır ki, Çinin və Rusiyanın daxil ola bilməyəcəyi mövqelərə Türkiyənin yoxsa İranın daxil olması ilə bağlı, İrana verilməsi və ya Türkiyəyə verilməsi ilə bağlı fikir ayrılıqları kifayət qədər güclüdür. Xüsusilə də Türkiyənin son dövrlər ortaya qoyduğu iradə, Azərbaycanla Türkiyənin birgə liderliyi ilə Türk dünyasının bir güc olaraq meydana çıxma istəkləri, planları və artıq bu güclə bağlı ilkin əlamətlərin özünü göstərməsi, bəli, Türkiyə ilə bağlı da Qərbdə ciddi narahatlıqlar yaradılır və hesab edilir ki, Qərb belə bir ciddi dəstək verərsə, Türkiyənin mövqelərinin artması onların maraqlarından daha çox yeni bir gücün formalaşmasına və bununla da həmin Qərb qüvvələrinin bölgədə maraqlarının həyata keçirilməsinə mani ola biləcək regional bir mərkəzin formalaşmasına gətirib çıxarılır. Anar bəy, dediyiniz kimi əslində Qərb dedikdə burada da fikirləri biz fərqləndirməliyik. Fransa var və İranın bölgədə aktivləşməsinə daha çox rəvac verir. Digər tərəfdən Birləşmiş Ştatlar və Türkiyə arasında danışıqlar gedir ki, burada da Türkiyənin rolunun daha üstün olduğu ehtimal edilir. Nəzərə alsaq ki, Birləşmiş Ştatlar İranın bölgədə güclənməsini istəməz və Birləşmiş Ştatlarla İran arasında illər ərzində gedən mübarizə də hər kəsə bəllidir. O zaman belə deyək də, bu mübarizədən hansı tərəfin qalib çıxacağı görünür? Birləşmiş Ştatlar yoxsa Fransa daha çox öz siyasətini yürüdə bilər? Fransanın Ermənistandakı səfiri bir neçə gün bundan öncə çox maraqlı bir açıqlama verdi. Bir çox məsələlərdə biz İranla əks mövqelərdə dayansaq da, Ermənistanla bağlı, Ermənistanın təhlükəsizliyi ilə bağlı, Cənubi Qafqaz siyasətimizlə bağlı məsələlərdə maraqlarımız, yanaşmamız, siyasətimiz üstə düşür. Bu, əslində, açıq şəkildə bir yanaşma idi ki, Fransanın mövqeyi, Fransanın baxışları bölgədə İranın aktivləşməsini, İranın daha çox təsir imkanları əldə etməsinə hesablanıbdır. Amma təbii ki, Qərb, xüsusilə də Böyük Britaniya və ABŞ İranın bu qədər aktivləşməsini orta şərq siyasətlərinə, orta şərq maraqlarına ciddi zərbə kimi qiymətləndirirlər, başa düşürlər və mümkün qədər İranın nəzarət olunan bir rejim halında qorunub saxlanmasına, İranın daha çox zəif bir rejim olaraq qorunub saxlanmasında maraqlıdırlar. Nə qədər İran daxilində parçalanmaqda maraqlı deyillərsə, bir o qədər də İranın əlavə imkanlar qazanmasında maraqlı deyillər. Bu mənada Türkiyənin sıxışdırılmış formada, amma bütöv olaraq saxlanması. Bəli, bəli, amma bütöv olaraq qorunub saxlanmasında. Bu mənada Türkiyənin imkanları daha geniş görünür. Amma Türkiyəyə qarşı da çox təəssüf ki, bugün üzdə müttəfiq, üzdə dost, üzdə orta şərq siyasətimizin həyata keçirilməsində başlıca bizim tərəfdaşımız kimi elan olunsa da, Türkiyəyə qarşı çox ciddi müharibə həyata keçirilir. Çox ciddi iqtisadi müharibə həyata keçirilir. Mən bir neçə gün bundan qabaq elə Avropa ölkəsində və Türkiyədə oldum. Qayıdıb gələrkən orada bir tədbirdə iştirak edədim. Türkiyə iqtisadiyyatında çox ciddi çaxnaşmalar baş verir. Hər gün Türkiyə borsasına məhz Qərb tərəfindən, xüsusilə ABŞ tərəfindən çox ciddi hücumlar həyata keçirilir. Türkiyə valyutasına qarşı və bunların başında dayanan deyilə Qərbdir. Antirekordlar da yaşanır. Əlbəttə, əlbəttə. Çox ciddi antirekordlar yaşanır. Çox ciddi. Təsəvvür edin, artıq 32, 1 dollar 32 lirəni belə keçdi. Yəni, bunlar çox ciddi
birbaşa Türkiye insanının hakimiyyətə karşı narazılığına getirip çıxara biləcək, onu körükləyəcək bir siyaset. Yəni Türkiye'nin daxilindəki ki, biraz da karşı durmanı alovlandırmak ve karşılığı yaratmak. Elbette, hakimiyyətin monolitliyini, hakimiyyətin gücünü, hakimiyyətin xalqla birliyinə zərbələr vurmağa çalışırlar. Bununla da idare olunan bir Türkiye rejimi formalaşdırmaq, idare olunan bir Türkiye dövləti formalaşdırmaq ki, bundan sonra Türkiye vasitəsilə bölgəyə daxil olmaq planları həyata keçirilir. Çünkü indiki şəraitdə, xüsusilə də Erdoğan hakimiyyəti dövründə Türkiye o qədər də proqnozlaşdırılan bir dövlət deyil. Qərb baxımından mən qeyd etmək istəyirəm. Biz Avropada bir tədbirdə çıxış eləyəndə elə bu məsələlərdə müzakirə elədik. Onların da yanaşması budur ki, Erdoğan və onun komandasını o qədər də ciddi şəkildə etibar etmək mümkün deyil. Erdoğanın hansı addım atacağı və ya bizim maraqlarımızı daim güdəcəyi o qədər də inandırıcı görünmür. Zaman-zaman daha müstəqil siyasət yürütdüyünü nəzərə alsaq. Əlbəttə, xüsusilə də nəzərə alsaq ki, Rusiya ilə münasibətlər, Rusiyaya qarşı sanksiyaların qəbul olunması, S-400-lər və s. məsələlərdə Erdoğan komandası, Erdoğan hakimiyyəti kifayət qədər müstəqil siyasət yer edibdi. Müstəqil mövqe ortaya qoyubdu və bu Avropada xoş da qarşılanmır. Və bunun davamlı olub olmayacağı da Avropada ciddi suallar doğurur. Məsələ ondadır ki, son seçkilərdən sonra formalaşmış hakimiyyətdə, hökumətdə öz adamlarını, qərbə yaxın adamları yerləşdirmək və bununla da müəyyən qədər bir garantiya, bir təhlükəsizlik garantiyası əldə etməyə çalışırdılar. Amma ona da nail ola bilmədilər. Məlumatınız var. Həmin şəxslər demək olar ki, böyük hissəsi yerləşdirilmədi hökumətdə və ya yerləşdirilənlərin də bir hissəsi artıq hökumətdən uzaqlaşıbdı. Bu mənada Türkiyənin də mən hesab etmirəm ki, qərbdən ciddi dəstəyi var. Amma Türk dünyasının yeni bir güc olaraq ortaya çıxma perspektivləri kifayət qədər güclüdür. Azərbaycan və Türkiyənin liderliyi altında eyni zamanda elə 2 gün bundan öncə başlanan səfər, dünən də davam edən Qazaxıstan prezidentinin səfəri, orada səslənən fikirlər, Azərbaycan prezidentinin bir daha səsləndirdiyi məsələlər onu göstərir ki, bəli, bizim iradəmiz qətiyyətlidir, dönməzdir və bu prosesdə başlıca rol həm də Türkiyənin üzərinə çıxır. Başlıca rol Cənubi Qafqazda sabitliyin təmin olunması və Türkiyənin rolunun artırılmasına istiqamətlənir. Anar bəy, dediyiniz kimi Türk dilli ölkələrin bir araya gəlməsi və bu istiqamətdə addım atması daha çox uzun müddətli perspektivdə görüləcək işlərdir. Amma digər tərəfdən qısa müddətli perspektivdə də atılması vacib olan addımlar var. Biz neçə gündür müzakirə aparırıq ki, Ermənistan həm Böyük Britaniyalı, həm Birləşmiş Ştatlarla, həm Fransa, Hindistan, Yunanistan kimi ölkələrlə əlaqələrini daha da sıxlaşdırıb və belə olan halda Azərbaycan və Türkiyə birliyi bu təzyiqlərin qarşısında davam gətirə biləcəkmi? Və yaxud da bu təzyiqlərin qarşısında bizi hansı mənfi ssenarilər də gözləyə bilər? Təşəkkür edirəm. Bu elə çox ciddi də bir təzyiqlər deyil. Bunu arta biləcək də amma ehtimaldır. Təbii ki, amma bunu cəmiyyətimizə bu formada qorxulu bir ssenari kimi təqdim etmək də düzgün deyil. Mən bunu dəfələrlə bəyan etmişəm. Qərbi bir qorxulu bir qüvvə kimi təqdim etmək düz deyil. Qərbdə kifayət qədər Azərbaycanın dostları, müttəfiqləri var və bizim mövqeyimizdə bizim maraqlarımıza xidmət edən davranışlar nümayiş olunur. Amma təbii ki, bəli, qeyd etdiyiniz faktorlar, qeyd etdiyiniz amillər var. Fransa kimi imperiyalar, neo-imperiya iddialarla çıxış edən dövlətlər, ABŞ kimi dövlətlər çox təəssüf ki, Cənubi Qafqazda proseslərin indiki şərtlər daxilində normallaşmasını qəbul etmək istəmirlər. Çünki indiki şərtlər daxilində münasibətlərin normallaşması Rusiyanın maraqlarının təmin olunmasına, Rusiyanın bölgə təsir, əlavə bir təsir imkanı qazanmasına gətirib çıxaracaqdır. Ona görə də mümkün qədər prosesləri uzatmaq, mümkün qədər təxribatlar törətmək, mümkün qədər Ermənistanı Azərbaycanla sülh prosesinə gəlməsinə, sülh prosesi imzalanmasına mani olmağa çalışırlar. Elə məsələn, bir neçə gün bundan öncə Avropada Qarabağdakı o keçmiş separatçıların nümayəndələrinin Azərbaycan ərazisində uzun illər mövcudluğunu qoruyub saxlamış və xüsusilə də qərb havadarlarının hesabına qoru saxlamış separatçıların görüşləri keçirildi. Ayrı-ayrı çoxlu sayda görüşləri keçirildi və sanki bir görüntü formalaşdırmağa çalışırlar ki, separatçılar mövcuddur, separatizm məhv olmayıbdır və bunun bitməyibdir və bunun üzərindən bölgədə proseslər yeni bir axın, yeni bir istiqamət deməli əldə edə bilər. Bunların hədəfi nədən ibarətdir? Təbii ki, çox gözəl bilirlər ki, separatizm heç bir halda Azərbaycan daxilinə bundan sonra daxil Azərbaycan sərhədləri daxilinə gələ bilməyəcəkdir. Qaytara bilməyəcəklər. Heç bir halda separatizm bir alətə çevrilə bilməyəcək. Amma bu təzyiq alətidir.
Və bunu çox təəssüf ki, demokratik dünyanın nümayəndəsi olan, demokratik dünyanı təmsil edən dövlətlərdə, ilə Avropada həyata keçirilir. Qarabağdakı ermənilərin yaşamaq hüququ üzərindən bu məsələni gündəmə gətirirlər, nə qədər absurd səslənsə də. Əslində, Qarabağda dinç sakinlərin yaşamağı ilə bağlı məsələni Azərbaycan gündəmə gətiribdir. Mən bunu Avropada çıxışımda da dedim ki, çox maraqlı bir məsələdir ki, güya bunu Azərbaycana qarşı təzyiq alətinə çevirmək istəyirlər. Amma Azərbaycan özü deyir ki, və dəfələrlə bəyan edibdir, həm antiterror tədbirlərindən öncə dəfələrlə cəhd etdik erməni nümayəndələrlə görüşlərin keçirilməsinə və s. inteqrasiya prosesinin həyata keçirilməsinə. Hətta antiterror tədbirlərindən sonra da çağırış etdik ki, birbaşa Qarabağa aidiyyatı olan din sakinlərinin geri qayıdışı, onların hüquqlarının təhlükəsinin təmin edilməsi ilə bağlı məsələ Azərbaycan dövlətinin vəzifəsidir və Azərbaycan dövləti bu vəzifəni icra etməyə hazırdır. Amma bunu güya Azərbaycan belə bir görüntü formalaşdıraraq ki, Azərbaycan etmək istəmir və bunu Azərbaycana qarşı bir alətə çevirmək, təbii ki, bu artıq siyasi prosesdir. Hüquqi proses deyil. Biz isə bunu siyasi prosesdən kənarlaşdırılması və hüquqi bir proses olaraq, hüquqi addımlar olaraq reallaşdırılmasını tələb edirik. Bu bizim mövqeyimizdir və ədalətli, hüquqi, əsaslı mövqeyimizdir. Digər tərəfdən, məsələn, nədən ibarətdir? Məsələn, Ermənistan baş naziri dünən mətbuata açıqlamasında, mətbuat konfransında çox maraqlı fikirlər səsləndirdi. Çınar xanım, yəqin ki, hamımız çox diqqətlə də izlədik. Orada bir sıra maraqlı məqamlar var. Xüsusilə də Azərbaycanla sərhədlərin delimitasiyası ilə bağlı, kəndlərin geri qaytarılması ilə bağlı məsələlər, bəli, tavuşdan başlamaq ilə Ermənistan ərazisi deyil və heç vaxt olmayıb. Hətta Sovet hakimiyyəti dövründə də, Sovet dövründə belə o kəndlər Ermənistan ərazisi olmayıb kimi məsələlər, 29.8 min kvadrat kilometrə heç vaxt daxil olmayıb kimi məsələlər. Bunlar onu göstərir ki, bəli, Ermənistan cəmiyyətində artıq bu proseslərə hazırlanma gedir. Paşinyan və onun komandası çox yaxşı dərk edir ki, Fransa onun təhlükəsizlik qarantiyası verə bilməyəcəkdir. ABŞ verə bilməyəcəkdir, Qərb verə bilməyəcəkdir. Rusiyadan da kifayət qədər artıq qopublar, kifayət qədər artıq uzaqlaşıblar. Bu halda nə baş verməlidir? Ermənistan hakimiyyəti mövcud elita gözəl dərk edir ki, Ermənistanı qoruyub saxlamağın yolu Azərbaycan və Türkiyə ilə münasibətlərdən keçir. Ermənistan baş nazirinin, Ermənistan rəsmilərinin İrana son səfərlərində də onların belə kobud şəkildə desək, ağızlarının üstündən vuruldu ki, artıq mümkün deyil. İran da çox yaxşı anlayır ki, bölgədə aqressiya üzərindən maraqlarını təmin edə bilməyəcəkdir. Buna görə də Ermənistan hakimiyyəti, Ermənistan elitası cəmiyyəti hazırlamağa çalışır ki, artıq bu istiqamətdə addımlar atılmalıdır, bunun başqa yolu yoxdur. Mən sülh müqaviləsi 10 günə, 1 aya, 2 aya imzalanacaq demirəm, amma qısa müddət ərzində buna xidmət edəcək real, praktik addımların nəhayət ki, atıldığını müşahidə edə biləcəyik. Bu isə onu göstərir ki, bəli, Azərbaycan və Türkiyənin bölgədə təsir imkanları durmadan, dayanmadan günü-gündən artır və artmaqdadır.